Bugün burada müəllimin, Avnəmət müəllim qızı Vüsalə İskəndərini iştirak edir. Elə çəkən xanım, Vüsalə xanım sağ olun. Avnəmət müəllimin qız övladıdır. Və nəvələri Leyva Əliyeva, Tuğran Həsəndir. Bunlara bir aldılar. Leyla, Tuğran, mən bilmədiyim babanızın şeirlərini söyləmək istiyorum. Ana vətən, bu torpağa, bu yurda, ana vətən deyilir. Bayrağının önündə anti, baş əyilir. Vətənsiz ana olmaz, anasız vətən olmaz. Vətən şəhidlərinin qisası yerdə qalmaz. Bir oğuz torpaqdan hərdən, qəriblikdə vətən olur. Qanlı döyüş meydanında şəhidlərə kəfən olur. Gözün aydın, can vətən, qələbə, zəfər çaldı. Can sənə qurban vətən, şəhid qisasını aldı, şəhid analarının. Alqış gəlir dilindən, təkrar səslənir. Başın sağ olsun vətən, başın sağ olsun vətən. Böyük yoxlamalı. Qaytar ana borcunu, anama həsr edirəm. Qaytar ana borcunu, söylədilər 100 dəfə. Qaytar ana borcunu, söylədilər 1000 dəfə. Qaytar ana borcunu, qaytar onu sən. Qaytar ana borcunu, o borc sənin özünsən. Donub qaldım bir anlıq bu sualın önündə. Ömür yarı qaranlıq ötüb keçdi gözümdən. Axı neyi qaytarım? Axı necə qaytarım? Təkrar soruşdum, sordum özümdən. Necə qaytarım ona ömrüm bahar çağını? Təkrar bir də yaşasın ən gözəl çağlarını. Tellərini darayıb böyrükləri cütləsin. Şirin, şəkər laylasın, balasına söyləsin. Dayansın yorulmadan beşiğimin başında. Öpüşlərə qərq etsin məni körpə yaşında. Yüz gözündən heç zaman sevinc əksik olmasın. O bəxtəvər gözləri kədər, yaşla dolmasın. Necə qaytarım ona o məsum baxışları? Ya ki ala gözləri, çatma qaşları. Analar bir biçimdə, anama heyranam mən. Anaların içində, anama qurbanam mən. Mən canımı verərdim, anam qayıtsın deyə. Zaman aman verməyib bu dünyada kimsəyə. Saçlarına dən düşdü, anam qocaldı yaman. Aylar, illər ötüşdü, ömür vermədi aman. Anamın tək istəyir, tez böyüsün balalar. Artır qəmi, kədəri, qocaldıqca analar. Dəyişirəm donunu, bir quş olub uçdu. Bahar kimi gəlmişdi, payız kimi köçdü. Qaytar demək asandır, qaytarmaqsa çox çətin. Kaş bilsəydin mənasın bu sözün, bu hikmətin. İndi ata-anayıq, biz də övlad böyütdük. O əzab, əziyyəti qismət oldu, biz gördük. Borc dediyin hər nə var, biz də borc olsun dedik. Bu borcu, bu qayğını nəsillərə ötürdük. Vətən nədir? Sorma məndən, vətən nədir? Sorma məndən, torpaq nədir? Doğma vətən keşiyində şirin cana qıymaq nədir? Səndə gərək mənlik olsun, namus olsun, qeyrət olsun. Vətən eşq ürəyində, qollarında qüvvət olsun. Bu torpağı sevsəs əgər, bu yolda and içsək əgər, şəhidliyi sətsək əgər, vətən bizə oğul deyər. Yalnız onda bilərik ki, şərəf nədir, qeyrət nədir? Müqəddəslər müqəddəsi, ana nədir, vətən nədir? Vətən ana, vətən torpaq,
kəşfində uğrunda can verən olur. Şəhid olur, qazi olur. Vətən ona vətən olur. Vətən onda vətən olur. Sağ ol, sağ ol, sağ ol. Atana həsrətlər. Yadıma düşdü yenə ömrün uşaqları. Başalıb hara gedir ömrümüzün qatarı. Ötdü gözüm önümdən o qaygısız illəri. İpə sapa düzərdi o bəxtəvər günləri. Fəqət çıxmaz yadımdan bir qorxu, o bir hədər. İzlərdi məni müdam hər bir zaman, hər yerdə. Atamın baxışları mənə şillə olardı. Şilləsi daşdan betər, çox vaxt yeri qalardı. Düşünürdüm, bəs niyə atam məni sevməyir? Anam kimi səsləyib, anam kimi öpməyir. Xəstələnib yatağa yamanca düşdüm bir gün. Qızdırmadan az qala öləcəkdim həmin gün. Ana, bacı, daha kim mənə baxıb yanırdı. Tökürdü göz yaşımı, başıma fırlanırdı. Üz gözümə, saçıma, anam hey əl çəkirdi. Ana əli məlhəmdir, anlamadım nəsirdir. Atamın çox kədərli mənə baxdığını gördüm. Danışmırdı, dinmirdi, baxırdı üzgün. Bahar imiş, yaz imiş atamın baxışları. Dünya boyda söz imiş atamın baxışları. Sakin, səssiz beləcə atam mənə baxırdı. Ürəyində gizlicə yıldırımlar çaxırdı. İllər ötdü anladım, övlad dərdi ağırmış. Atamın göz yaşları ürəyinə axırmış. Oo. Ne güzel, ne güzel. Şöyle bakalım, sağ olun. Sağ olun. Hedef güzel oldu. Həqiqətən sizinlə boyda ürəyiniz varmış, ayağa durun. Bir də alqışlayın. Siz şiir yazmasanız da olur. Belə o şairliklə də öz mühürünüzü vurdunuz artıq. Orada sizə onu sonra deyəm. Bir dəqiqə, mən fikrimi çatdırıram. Deməli, mən o ana haqqında, ata haqqında, o ana haqqında orada bir misra vardı. Allah cəmi dünyasını dəyişənlər elənlər mənim də anam içində. Sağ qalmaları Allah'a versin. Və orada bir misra var. Dedi, o səhv eləmirəmsə belə idi. O baharda gəlmişdi, payızda köçdü getdi. Görün nə gözəl misradır. Değişten doğumu bir kuş olmuş diyor. Bahar kimi gelmiş. Payız köçüb getdi. Babam sana şeyi, daha doğrusu babam bir şeyi söylesin, ondan söyle oldu. Sonra başka əmrlərə xanımlara söz vereceğim. Yaşa səni, yaşa komanda. Müzəffər Ali Baş Komandan Prezident İlham Əliyevə həsr edirəm. Qarabağın dərdi yaman dərd olur. Oğlu, qızı, dərd içinə qəlb olur. Ümidimiz, gümanımız tək qalır. İndi sənə əl oğul, əl qəhrəman. Yaşa səni, yaşa komandan. Xalqım çoxdan gözlərdi sərəncam. Yad əllərdən alınmalı hər qaçan. Düşman ölmür ürəyindən vurmasan. İgidlərin meydanıdır bu meydan. Yaşa səni, yaşa komandan. İgidləri cəm edirəm, hay vurdun. Vətən üçün döyüşlərə çağırdın. Öndə gedən igid əskər sən oldun. İndi təkcə sənə qalıb örgüman. Yaşa səni, yaşa komandan. Hər bir sözün xalqın üçün çağırış. Tədbirinə hamı deyir, min alqış. Düşmən ilə qalmayıbdır bir barış. Vur düşməni gecə gündüz durmadan. Yaşa səni komandan. Gərək düşmən bu meydanda xar olsun. İgidliyin bu dünyada car olsun. Vətən üçün yanan qəlbin var olsun. Qarabağda hadiqələr yaradan. Yaşa səni komandan. Sağ ol, sağ ol. Her zaman geçsin.
hərəkətinə min əhsən. Tarix yazan qələbələr rəmzisən. Xalq öyünür səninlə hər zaman. Yaşa səni, yaşa, yaşa komandan. Qarabağda qələbələr çağırırıq. Düşməni biz pərəm-pərəm salırıq. Vətənimin qisasını alırıq. Sən vətənin keşiyində durmuşsan. Yaşa, yaşa səni komandan. Yazılır mı şey? Onu köçmek istedim. Müsaade hanım siz de. Ruhuna bak. Allah sizi de. Ruhuna bak.